Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Psixoloq Narın Rüstəmova sosial media hesabından yeni paylaşım edib. Tanıdınız bu qombul qadını? Fikir verin, qombul deyirəm ha, yumşaldıb topuş demirəm. Çünki üzümə deyilən topuş sözünü evdə öz aranızda danışarkən heç bu qədər şirinləşdirmirdiniz. Amma mən nə qədər arıqlasam da, kilolu insan görəndə ürəyim elə sızlayır ki, heç bir zaman qombul sözü lap otaqda tək olsam belə, səssiz şəkildə belə olsa ürəyimdən keçirmirəm. Şirinləşdirib topuş da demirəm. Kilolu. Bəli, kilolu. 7 il öncə bax qombul dediniz qadın nə qədər dəyişib. Bunu bir tələbəm indi atdı. Heç yox idi bu şəkil məndə. İllər öncəyə döndüm. Bu qombul qadın 7 il öncə də var idi. Şəkil çəkdirəndə əllərini büküb xanım xatın poz verə bilmirdi. Hündürdaban ayaqqabısı da yox idi. Deyil ki, kilosuna görə geyinmirdi. Ayağı o qədər böyük ölçü idi ki, hündürdaban ayaqqabı firmaları 43 ayağı qadından saymayıb, hündür topuq ayaqqabı ölçüsünü qışda dayandırırdı. Falsar isə tək köynək nədir, ağ rəng nədir? Kələm kimi üst-üstə geyinirdi ki, ortası ayrı rəng, kənarı ayrı rəng olub, biraz arıq görsənsin. Bu qombul qadın qəşək saç düzümünə həsrət idi. Saç ustasına bəyəndiyi düzümü göstərəndə, üzü daha qombul görünəcək tövsiyəsi ilə eyni üz örtən modelə qayıdırdı. Axşam evə gələn həyat yoldaşının, məndə dəyişiklik görürsən, sualını, saçını kəstirmirsən, qəşəkli sözünü eşitmək istərkən, mənim belə şeydən başım çıxmır, soruşma cavabını alırdı. Əslində, ucundan götürüb çox dəyişmədiyi gerçəyi bir daha qəlbini sızladırdı. Hələ makyaj edə bilməməyini demirəm. Bu qombulun üzündə makyaj qalmır, əriyib gedirdi. Bax, o qombulluq sizin heyrətlə nə gündədir dediyiniz qadını indi çox sevirsiniz. Amma unutduğunuz bir şey var. İçim eyni idi. Sümüyüm, qəlbim də eyni. Sümük üstündə artıq kilom vardı sadəcə. Niyə görə bilmirdiniz? Ona görə həyat devizim budur. Gözəl düşünən gözəl görər. Bunu öyrətməyə çalışdım bu neçə ildə qombul deyənlərə. Sanki bu əlimizdədir. Kim istəyər qombul olmağı? Bu xəstəlikdir, xərçək kimi, öyrə çatışmamazlığı və s. kimi. Əsas ruhumuz xəstə deyil. Bədəni dəyişmək olar. Ruhu xarab olanlar neyləsin? Onu dəyişmək olmur. Nə zəhmətlə, nə pulla, nə də tapşırıqla. Deyil, sağ olun. Əsas ruhumuz gözəl olsun. Qombul olsaq da olar.